Moskva terrorunda Ukrayna izleri aktarılarken Rusya tarafı Belqrad vilayetinin Ukrayna silahlı kuvvetleri tarafından hücuma məruz qaldığını açıqlayıb. Gubernator Vyacheslav Gladkov'un sözlerine göre 2 nəfər həlak olub, 5 mülki şəxs yaralanıb. Hava zərbələri nəticəsində 4 bina və bir neçə nəqliyyat vasitəsinə ziyan dəydiyi bildirilib. Ukrayna ərazisi isə növbəti dəfə Rusiya hərbi qüvvələrinin kütləvi hava hücumuna məruz qalıb. Ukrayna hərbi hava qüvvələrinin yaydığı məlumata göre martın 23-nə keçən gecə ölkəyə 4 raket və 34 dronla hücum olub. Dronlardan 31-i hava hücumundan müdafiə qüvvələri tərəfindən vurulub. Xarkov vilayətində dron zərbəsinin yanğına səbəb olub. 2 nəfər xəsarət alıb. Dnepropetrovsk və Zaporojda isə energetika obyektlərinə ziyan dəyib. Ukrayna ordusunun yaydığı məlumata görə enerji infrastrukturu Rusiya hərbçilərinin prioritet hədəfləri arasındadır.